Dostlar, mən bütün dərslərdə bu sual mənim zehnimdə var ki, bütün bu bəhslər bizim bugünkü müasir Azərbaycan insanının hansı problemini həll edir? Hər tərəfi koronavirus bürüyüb, insanlar dərman almağa çətinlik çəkirlər, dərmanlar bahadır. Yəni, yaxşı olmazmı ki, biz gedək, nə bilim, tibbdə mütəxəssis olaq, tibbi sahədə çalışaq və yaxud iqtisadi çalışaq? Əzizim, o sualların hamısı məni də narahat edir və mən o suallara öz-özlüyümdə cavab tapıram. Bu bəhslər bizim intellektual zənginliyimizi təmin edir və intellektual zənginlik digər sahədə zənginliklərə yol açır. Bunu 100% buna əmin olun, %100. Bunu mən demişəm, 2003-cü ildə İstanbulda bir konfransda bir oğlan durdu Türkiyənin Avropa ilə, Batı ilə münasibətləri haqqında çox qızğın bir çıxış elədi filosofların, professorların huzurunda. Bir 23-24 yaşında oğlanıdır. Mən elə bildim ki, bu hansısa siyasi bəhslərdə, nə bilim, siyasi mövzularda, sosioloji, fəlsəfi mövzularda təhsil alır o sahələrdə. Və çıxışı bitəndən sonra mən yaxınlaşdım, dedim ki, siz hansı sahədə təhsil almışsınız? Dedi ki, mən heykəl taraşlıq sahəsində təhsil almışam. Ümumiyyətlə heç dərdi yoxdur, amma o qədər zəngin çıxış edirdi Türkiyə-Qərb münasibətləri haqqında. Deməyim odur ki, ixtisasından, sahəsindən asılı olmayaraq bu mövzuları bilmək insana psixoloji və intellektual zənginlik gətirir. Bu çox vacib məsələdir.